Dostlar, her vaktiniz hayırlı olsun. Birçok insanı maraqlandıran suallardan biri de ondan ibarətdir ki, əgər mən hansısa bir sənət sahibi deyiləmsə və ən əsası da evdən oturaraq gəlir əldə etmək istəyirəmsə, bu mümkündürmü? Təbii ki, günümüzdə bizə bu vədləri verən bir çox şirkətlər və eləcə də platformalar var ki, bəli, mümkündür, evdə oturacaqsınız, bu qədər pul qazanacaqsınız, sadəcə olaraq bunları edin, bu qaydalara riayət edin və sonda da təbii ki, insanları aldadırlar, təəssüflər olsun. Amma təbii ki, bu o demək deyil ki, bu belə də qurulub. Xeyr. Bunun real tərəfi də var, yalan tərəfi də var. Real tərəf ondan ibarətdir ki, bildiyiniz kimi bizim artıq həyatımıza süni intellekt daxil olub və bugünkü gündə bir çox insanlar bundan istifadə edir. Azərbaycanda tam yüksək şəkildə inkişaf etməsə də bu mövzu, amma gənclərimiz artıq buna maraq göstərir və bir çox süni intellekt platformaları var ki, onlara biz abunə olsaq əgər və düzgün şəkildə onlardan istifadə etsək, biz gəlirlər əldə edə bilərik. Mən söz vermirəm ki, yüksək və yaxud az gəlir, o artıq insanın öz bacarığından asılıdır, öz fikirlərindən asılıdır, amma mümkündür, bəli. Hansı platformalardır, o platformalarda nələr etmək olar, onları etdikdən sonra onlardan biz necə gəlir əldə edə bilərik, bunları mən artıq növbəti videolarda sizinlə bölüşəcəm. Təbii ki, sizdən dəstək gözləyirəm və şərh bölməsində öz suallarınızı verə bilərsiniz. Ona uyğun biz videolar çəkəcəyik.